şeytan deyir hədisdir. Mal sahibi, mal sahibinə üç tərəfdən zərbə vururam ki onu yerə yıxa bilim. Bir, haramdan qazansın. Evi yıxıldı bir adamın ki evini haram tikapardı. Bunu məndən əmanət kimi böylərin nəsiyyətidir, vəsiyyətidir. Evi haram tikə bir manat apardınsa onun zərbəsi ağırdır. Adamı İmam Hüseyn qatil eləyir. İmam Hüseyn Kərbəlada dedi ki siz haram yeməyinizə görə mən öldürürsünüz. Da bundan oyana nə deyin sizə? Vay o gündən ki xumsu verilməmiş. Kiminsə haqqı olan bir manat pul insanın özünün balasının boğazına daxil olsun. Çox ağır bir şeydir. Çox pis bir şeydir. Malın halallığına fikir ver. Yoxsa ki nə namaz səni bir yerə çatır. İlişib qalacaqsan. Heç də səni heç yerə çatdırmayacaq. Şeytan deyir əvvəl çalışıram ki haram mal qazanmaqla onu yerə vurum. Adam var müqavimət göstərir. Ölsəm də haram mal qazanmaram. Onda nə edir? Əl çəkmir ki. Buyurur ki ikinci və infaquhu fi ğeyri haqqı. İkinci budur ki halaldan da qazansa lazım olmayan yerə xərclətdirərəm. Lazım olmayan yerə. Axı pulun xərcləmə ünvanı var. Lazım olan yerlər var. Varlılar var ki xərcləyir, amma düz yerə xərcləmir. Lazım olan yerə xərcləmir. Əhəmiyyətsiz işə verir, çünki könlü belə istəyir. Əhəmiyyətli iş yerdə qalır. Şeytan deyir, bu mənim hiləmdir. Mən belə eləyirəm ki, lazım olmayan bir səmtə yönəldirəm, o yerə ki xərcləməli ora xərcləmir. Bu da alınmasa, neyinəyərəm? Çox-çox gözündə bəziyərəm, sevdirərəm malı ona. Sevgisini ürəyinə salaram. Übudiyyət mövzusu bunların hamısını həll edir. Malikiyyət mövzusu həll edir. Malik Allahdır, mən harama nöş gedim, o verəcək mənə. Niyə gedim harama tərəf? Malik Allahdırsa, o deyən yerə sərf eləyərəm. Və malik Allahdırsa elə maliki sevərəm də. Malikin özünü sevərəm. Onunla dost olaram. Deyinirəm onun o müvəqqəti gəlib gedən bir şeyə könül bağlayım. Belə olsa onda nə qədər qazanırsan qazan, toplayırsan topla. Sizə bir dənə hədis deyim, maraqlı hədis deyim. İmam Sadiq əleyhissalam buyurur ki, o kəs ki halaldan sərvət toplamır, onda xeyir yoxdur. Hədisə bax. Biz axı başa düşmürük, elə bilirik ki, deyirəm də bir nəfər bir saat mənimlə mübahisə eləmişdi bir dəfə. Nə qədər elədim, izah eləyə bilmədim. Dedi, sən niyə demirsən ki, İmam Həsənin sərvəti var idi? Deyirəm, valla var idi. Deyir, yox, niyə deyirsən? Deyirəm, axı var idi də sərvəti. Yaxşı, yalandan deyim, İmam Həsən kasıb adam idi. O başa düşmür ki, din bizə kasıb ola əmin.